COVID-19 pandemiyası dövründə dünyada, o cümlədən Azərbaycanda 5G texnologiyasının bu xəstəliyin yayılmasına səbəb olduğu barədə fikirlər səsləndirilir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən bildirilib ki, 5G yeni 5-ci nəsil internet texnologiyasıdır. Bu texnologiya bizi super sürətli və kəsintisiz internetlə təmin edir. Belə ki, 5G texnologiyasında tətbiq edilən radio tezliklər ionlaşdırılmayan radiospektr diapazonunda yerləşir. İonlaşdırılmayan radio tezliklərin insan sağlamlığına təsiri mütəmadi olaraq beynəlxalq institutlar tərəfindən tədqiq edilir. Xüsusilə qeyd edək ki, Azərbaycan Respublikasında 5G texnologiyası tətbiq olunmur. Sadəcə bir müddət öncə Bakutel 2019 çərçivəsində 5G pilot layihə olaraq paytaxt Bakıda qısa zaman kəsiklə test edilib.